Sumqayıtda Nizami kinoteatrın tikintisi sürətlə aparılır. İşlər şəhərin 70 illik yubileyinə dək təhvil veriləcək. Ümumi ərazisi 5754 kvadrat metr olan bina 2 mərtəbədən ibarət olacaq. Hal-hazırda zəmin betonu verilib, döşəmə betonu verilib və sıfır səviyyəsinə çıxışını işləyirik biz. Ayın 4-ü 5-3-ü nəzərdə tuturuq sıfır səviyyəsinin betonu verilsin, sütunların, dəmir beton tirlərin və sıfır səviyyəsinin döşəməsinin betonu verilsin. Bundan sonraki proses yan tərəf sütunlar qaldırılacaq. Ondan sonra dəmir beton fermalardan quraşdırılacaq, dam örtüyü quraşdırılacaq və paralel olaraq biz içəridə bəzək tamamlama işlərini davam etdirəcəyik. Yəni işlər qaydasında gedir, qrafik üzrə gedir. Kinoteatrda 3 zal fəaliyyət göstərəcək. Zalların ikisi 79, biri isə 68 nəfərlikdir. Bundan əlavə, fiziki qüsurlu şəxslər üçün də xüsusi oturacaqlar yaradılacaq. Binada müasir standartlara cavab verəcək kafenin yaradılması da nəzərdə tutulub. Biz hal-hazırda 2 ədəd su hovuzu, yanğın və içməli su hovuzu tam betonlanıb, hazırdır. 1 ədəd də nasosxana. O da dəmir beton işləri görülüb, tam hazırdır. Oktyabr ayı üçün işləri tamamlayıb, şəhərimizə təhvil verəcəyik və cavanlarımızın, gənclərimizin asudə vaxtlarını keçirmək üçün gözəl, yaxşı şərait olacaq burada. Həm sinema, həm sinema kafe nəzərdə tutulub və onunla yanaşı binanın ətrafında yaşıllıq abadlıq işləri, qarşıdakı parkda abadlıq işləri nəzərdə tutulub. Elvin Qudratov, Şəmistan Fikrətli, Elbrus İsmayılov, Dünya TV.